Bir aya yaxındır koronavirusa yoluxan əməkdar artist Baloğlan Əşrəfovdan xəbər var. Blend azı açıqlama verən müğənni bildirib ki, səhhəti yaxşılığa doğru getmir, özüm xəstəxanaya getmirəm. Şəxsi həkimim var, onun nəzarəti altındayım. Həm də evdə mənimlə daha yaxşı maraqlanırlar. Səhhətimdə irəliləyiş hiss etmirəm. Əvvəl necə idimsə, indi də eləyəm. Öskürək var və nəfəs almada çətinlik çəkirəm. Çox danışa bilmirəm.